gün Bakıda Yasamal rayonunda yerləşən məhsus stadionunda Milli Şuranın təşkil etdiyi etiraz mitingi keçirilib. Başşəhər icra hakimiyyəti ilə razılaşdırılmış miting saat 17:00-ə dək davam edib. Mitingdə talana son, monarxiya yox, siyasi məhbuslara azadlıq və digər siyasi şüarlar səsləndirilib. Mitingdə təxminən 15 minə yaxın insanın iştirak etdiyi bildirilir. Təşkilatçılar mitingdə kütləviliyin qarşısını almaqdan ötürü hökumətin inzibati basqılardan istifadə etdiyini açıqlayıblar. Təşkilat komitəsi üzvlərinin sözlərinə görə mitingdə iştirak etməkdən ötürü paytaxta gəlmək istəyən əyalət müxalifətçilərinə basqılar olub. Kanal 13 reportyor qrupu miting iştirakçılarının bəzilərinin fikirlərini öyrənib. Məmurların qapılarının ağzını, maşınlarının qabağını kəstirmək lazımdır ki, hansı pula alıblar o boy maşını, villanı, nə qədər villaları var, hansı pula alıblar onları. Bax, bunları onların yaxasından gedib tutub soruşmağın vaxtıdır artıq. Mən özüm birinci qrup Qarabağ əlliyəm. Mən çox acınacaqlı vəziyyətdə yaşayıram və bu haqsızlıqların qarşısını da tək ala bilmirəm. Yəni, mənim durumum olduqca çox pisdir, vəziyyətim çox pisdir. Heç bir dövlət orqanı, heç bir yerdə mənə heç bir köməkliyi göstərilmir. Birinci qrup ömürlük əliləm. Canımı qoymuşam Qarabağda. Yəni, xahiş edirəm, mənim kimi əlilləri bu gözəl Azərbaycanda acınacaqlı vəziyyətdə qoymayın. Əgər biz azad ölkədən, azad demokratik ölkədən danışırıqsa, bizim bu günləri sahibkarlar, biznesmenlər monopoliya altında, şəbəkə altında fəaliyyət göstərirlər, əziyyət çəkirlər, onlar iqtisadiyyatı möhkəmlədə bilmirlər və biz hansı azad ölkədən danışa bilərik, hansı azadlıqdan, hansı azad sözdən danışa bilərik. Ümumiyyətlə, Azərbaycanda özbaşınalıq, monarxiya, talan, korrupsiya, hər bir şeyə qarşı bu günləri etiraz səslərimizi gəlmişik burada səsləndirək ki, hakimiyyət bilsin ki, hər şey yalandır televizorlarda göstərilənlər. Düz insanları tutub basırlar içəri ha. Biz prinsip deyilik, biz jurnalist deyilik, Milli Məclisin sədri deyilik, bir şey deyilik, bunlara zərər gətirək. Sakit insanlarıq. Bu dövlətin içində olan insanlar dövlətin özünə özləri zərər vururlar. Əgər namaz qılanları tutub basırlarsa içəri, birinci Paşazadəni Allah şükür tutsunlar, bassınlar içəri, cəmatın canı dincəlsin. Bunu orada, o cibgirzadədir, dövlətin malın, əmlakın, o yeyib, haqqına tələb eləmir. Emir bu qədər tutulanlara o dünyada cavab verəcək, niyə tutursunuz? Ancaq öz yadını düşünür, öz dolanışını düşür. Birinci cibgirzadəni tutsunlar, başqa şey demirəm. Dinləyin. Şimdi ben bu konuşmayı yapıyorum. Kesinlikle belki de bana suç da atabilecekler. Türk vatandaşı gelmiş şöyle yaptı veyahut da neşe satıyordu falan filan diyebilirler. Çünkü müsaitti devlet çalışan adamları yani rüşvet alarak yani suçsuz insanın cebine aynı zamanda da neşe de atabiliyorlar, suçlayabiliyorlar. Yani beni tutarlarsa bilin ki devlet organları tarafı haklı konuştuğum için tutmuştur. Mitinge neye göre geldiniz? Mitingden kardeş Astava Rayon Erçivan kasabasından özüm 4 ay 5 aydır buradayım. Ağımda limon satırdım, ovusu satırdım ki ailemin vəziyyəti, atam ağır infarkt xəstəsidir. Anam da xəstə adam 62 yaşlı var. Evin təbii qaza görə kəsib var. 293 manat borcumuz olduğuna görə qazı kəsib var. Meyban evin qabuğuna düşmüşəm, xoş eləmişəm ki, kömək görə. Baş naziri Mavini Ali Ahmadovun qabuğuna düşmüşəm, özü qabuğu yəmin Musa Mayim qabuğu olur. Ziyafət əsgəlum, Nəciz Paşayev, meyban qanımın başısı. Sosial müdafiə naziri də olmuşam, da prezident apanda ziyafət əsgəlum. O adam qalmıyor, o təşkilat qalmıyor ki, qabuda olmamışam. Azəri qazda, Əkbar Acıyevin qazın qabunda olmuşam, Sukarda olmuşam, Firudin Məyimin qabunda. Demişam ki, 5 aydı, 7 aydı təbii qazı kəsib bura. Kətdə də banca görə adamlara borcuyam, kənddə də ayaq basa bilmir. Atam xəstə olduğuna görə götürmüşəm, qaytara bilmir. Anam özü xəstə adam 62 yaşı var, gedib bunun evində, onun evində 2 manata, 3 manata gündə işləyirik. Ev indi hal-hazırdır, evdən mənə zəncəyə bura ki, evdə 10 yoxdur, pesuq yoxdur, vəziyyət çox ağırdır. Bacımın körpə uşağı da xəstədir. Üstəyik, bacımın da sosial yardımı 4 aydır ki, dayandığı bura. Bütün təşkilatlara bildirəm, heç bir xeyri yoxdur. Mən icra hakim də mənə deyir ki,
Dəfələrlə onun qabında olmuşam. Deyirsən, müxalifətən meyli adamsan, səni övrədirlər qəstədən, bilmək, səni yönədirlər. Azərbaycanda sən təxribat aparmaq istəyirəm. Mən də öz dərdimi danışıram, nə təxribat aparmaq istəyirəm.